İlkin məlumatlara əsasən ölkə ərazisində qarlı hava şəraitinin fevralın 19-u gündüz saatlarınadək davam edəcəyi gözlənilir. Fevralın 19-undan gündüz saatlarından yağıntılar tədricən kəsiləcək. Xəbər zamanı xəbər verir ki, bu sözləri Ekologiya və Təbiət Sərvətləri Nazirliyinin Milli Hidrometrologiya Xidmətinin Proqnozlar Bürosunun direktoru Gülşad Məmmədova deyib. Gülşad Məmmədova qeyd edib ki, fevralın 17 və 18-də Bakı və ətraf bölgələrdə hava şəraitinin dəyişəcəyi, qar yağacağı, əsasən dağlıq və dağətəyi rayonlarda yağıntıların güclü və intensiv olacağı gözlənilir. Rayonlarda yolların buz bağlayacağı gözlənilir. Onun sözlərinə görə, artıq qonşu ölkələrdə hava şəraitinin dəyişməsi müşahidə edilir. Bəzi ərazilərdə qar yağır. Belə hava şəraitinin bu gün paytaxtda da müşahidə edilməsi gözlənilir. Artıq dağlıq rayonlarda qar yağması müşahidə edilir. Şahdağda artıq qarın hündürlüyü 4 santimetrə çatıb. Paytaxta da bu gün hava ara-bir yağıntılı olacaq. Bəzi yerlərdə sulu qar yağacaq. Axşama doğru isə qara keçəcək. Gülşad Məmmədova deyib ki, bu gün paytaxtda güclü şimal-qərb küləyi əsəcək. Küləyin maksimal sürəti 15-20, ara-bir 23-25, axşama doğru isə Yarımadanın bəzi yerlərində 28-30 metr/saniyəyədək güclənəcək. Havanın temperaturu ötən günlərlə müqayisədə artıq 5-10 dərəcə aşağı enib. Günorta saatlarında temperaturun 1-3 dərəcədən yüksək olacağı gözlənilir. Direktor əlavə edib ki, sabahda bölgələrdə, eləcə də Bakıda qarlı hava şəraiti davam edəcək. Sabah Bakıda fasilələrlə sulu qar və qar yağacaq. Güclü şimalqərb küləyi gecə və səhər saatlarında müşahidə olunacaq. Gün ortadan sonra küləyin tədricən mülayimləşəcəyi proqnozlaşdırılır. Fevralın 19-da gün ərzində Bakıda eləcə də bölgələrdə hava şəraitində sabitlik yaranacaq. Hava əsasən yağmırsız keçəcək. Mülayim cənub küləyi əsəcək.